RAK testleri, RIP testleri. Bunlar çok maraqlı ve mürekkep testler olur. Uzun Həsən ve Sultan II. Mehmet Vati. Burada bakırıq. Yanlış variant seçmeli. Qoylisar döyüşü. Sultan Mehmet ile Uzun Həsən arasında olmuştu. Demeli yanlış variant değildir. Avropa şərq ticaretinde vasitəçilik etmək istəyirdi. Bunu Sultan Mehmet istəyirdi. Ancaq Uzun Həsən belə bir fikir olmadığına görə 2 doğru cavabdır. Deməli 1 ilə 3 özünü doğrultmur. 5. Trabzon dövləti ilə qohumluq əlaqələri Sultan Mehmetə yox, Uzun Həsənə aiddir. Ona görə də 4 yanlış variantdır. Daha doğrusu faktı təsdiq edən variantdır. Testimizin cavabı deyil, yəni testimizin yanlış variantıdır. Beləliklə cavabımız alınır 2, 5. Bu da B variantıdır.